Elmin düşməni elm libasını geyinən cəhalətdir. İnsan bilmir, elə bilir, bilir. Bax, elmin düşməni budur. Dolub artıq, deyir, mənə ehtiyacı yoxdur. O kim deyə mənə ağıl versin? Bilirəm də özüm. Bax, elmin düşməni budur. Yanlış məlumatlarda elmin düşməni. O qədər zehniyyət dolub, yanlış zehniyyətlərlə, məlumatlarla elə bilirik də elə belə yaşamalıyıq. Bir dənə ondan kənara çıxmırıq. Bir dənə kənara nəsiyyətini qəbul etmirik. Bilirəm də mən. Bax, elmin düşməni budur. Bilgisizlik deyil. Yanlış bilgilər də elmin düşməni. Hərdən bir təftiş edin zehniyyətinizi. Qoyun qabağa. Nə olsun 40 ildə, 50 ildə belə yaşayırsan? Bəlkə səhv yaşayırsan? Bəlkə tətbiq etdiyin metodika işdə səhvdir? Bir ey qədimdən belə eləmişik. Bəlkə səhv eləmişsən?